polis heyəti ilə birlikdə ayın 28-də mənim evimdə yaşayış ola-ola mənim evimi söhdülər. İcra məmuru gəlib, 143 adam deyil, onların daim qeydiyyatda olduğu 143-dən məcburi şəkildə çıxardıblar. Mən bu evdə daimi sakinəm, bu evdə qalan insanam. Qeydiyyatda olmuşsunuz? Bəli, mən qeydiyyatdayım bu evdə. Mən Həsərov Natıq Füzulioğlu, bu evin daimi sakiniyəm. Deməli, mənim şərtlərim nəyə əsasəndir? Mənim evin daimi sakini ola-ola mənim evimi bu günə qoyublar, evimi söhdülər. Hansı ki, mənim evim nömrəsi, deməli, 143 nömrəli bu evdə məsulaşmışam. Nəsim İranın icra nümayəndələri polis heyəti ilə birlikdə ayın 28-də mənim evimdə yaşayış ola-ola mənim evimi söhdülər, bütün əşyalarımı məcburi sürətdə çölə bayrı atdılar və bizim məcburi sürətdə evdən çıxartdılar. Hansılar ki, heç bir məhkəmə əsası, məhkəmə qərarı olmadan məcburi sürətdə mən evdən xaric edirlər və mən də bu haqda öz şikayət ərizələrimi lazım olan orqanlara yazmışam, lazım olan televiziyalara müraciət eləmişəm. Və istərdim ki, bu haqda lazımı orqanlar, lazımı işləri hamısını yerinə yetirsinlər və haqq ədalat öz yerini tapsın. Bu haqda təmsilçim Fərid müəllim daha ətraflı məlumat verəcəkdir. Mənim adım Məmmədzadə Fəriddir, Natiq müəllimin təmsilçisiyəm. Deməli, mən özüm hüquqşünasam, hüquqşünas olduğum üçün biraz istəyirəm aydınlıq gəlsin, gətirim. Bu evdə bir həyətdə iki ev yerləşir. Evlərdən biri 143 bu sökülmüş, qanunsuz sökülmüş evdir. İkincisi 143A. Məhkəmə bahisəsi nəticəsində 143A-dan Natiq müəllimin və ailə, Natiq müəllimin ailə üzvlərinin, Natiq müəllimin yox, çıxarılmasına dair məhkəmə qərarı olub. İcra məmuru gəlib, 143A-dan deyil, onların daim qeydiyyatda olduğu və bütün sənədlərlə də öz təsdiqini tapdığı 143-dən məcburi şəkildə çıxardıblar qanunsuz olaraq. Eyni zamanda məhkəmə qərarında evdən çıxarılmaq barədə qərar var idi. Evin sökülməsi ilə bağlı qərar olmayıbdı. Burada bu ev sökülüb, burada da qaraj olub. O qarajda söküblər qarajlarını. Eyni zamanda qeyd etmək istərdim ki, Natiq müəllim burada qeydiyyatda olmaqla yaşayır, daimi əsaslarla və həmin o mənzildə məhkəmə qərarında Natiq müəllimin adı yoxdur oradan çıxarılsın. Buna baxmayaraq özbaşınalıq edib onu evdən çıxardıblar, sonra da evin sökülməsinə şərait yaradıblar, qanunsuz olaraq evi sökülüb. Ekspertin rəyində də göstərilmişdir ki, 143 başqa evdir, 143A başqa bir evdir. Bütün sənədlərdə də 143 ayrı bir ev gedir, 143A ayrı. 143A-nın reyestrdən çıxarışı var. Hətta bu günləri 143 sayılı mənzilin də, evin də reyestrdən çıxarış almaq üçün özəlləşdirilərək alınması üçün məhkəmədə icraat gedir, proses gedir. Buna baxmayaraq, yəqin ki, o prosesin qarşısını almaq üçün bu özbaşınalığa yol veriblər. İcra məmurlarında öz başlanılığı ondan ibarətdir ki, məhkəmə qərarından kənara çıxıblar. Fakt odur ki, bu mənzildən deyil, başqa bir mənzildən onlar çıxarılmalı idi. Və bu günə qədər də, həmin gündə, həmin anda da bir sıra sonradan müəyyən etdiyimiz şikayət olunmadığı halda, qeydə alınmadığı halda bəzi polis əməkdaşları bura gəlmişlər və onlar da əl-qollarını bağlayıb çıxardıblar 28 mart 2024-cü il tarixində. Heç bir sənəd olmadan, heç bir əsas olmadan gəliblər, məcburi çıxardıblar və onların gözlərinin qabağında bu söküntü işləri başlamışdır. Thank you.
Mən Xudaverdiyev Salman, vətən müharibəsi, qazisiyəm. Bu evdə yaşayan, vaxtilə yaşayan rəhmətli Füzuli bizim döyüş yoldaşımız olub. Qubadlı istiqamətində onun vətənə, xalqımıza böyük tövbələr olub. Füzuli rəhmətə gedib və 40 gündən bir həftə keçəndən sonra, yəni 40-ı çıxmamış, bu adamın bax evini belə söküb bugünə qoyublar. Bugün bizim dövlətə, dövlətçiliyə, məhkəmələrə böyük hörmətimiz var. Biz vətən uğrunda canımızdan keçdik. Yəni belə ortaya çıxır ki, qazi, şəhid, veteran rəhmətə gedirsə, 40-ı çıxmamış evi sökülüb yerə qoyulmalıdır. Yəni məhkəmə qərarı deyirlər, məhkəmə qərarı. Məhkəmə qərarında yazılır ki, bu evdən, yəni arxamızda olan evdən çıxarılsınlar. Yəni orada sökülmədən, orada başqa bir şeylərdən söhbət getmir. Yəni biz də həqiqətən də bu qazilərə, yəni bu özü həm də qazi idi, yəni məhrum deyək. Yəni bizə çox pis təsir eləyir. Yəni biz burada bu müsahibəni verməkdə məqsədimiz odur ki, bütün dövlət qurumlarına məlumat verilib. Yəqin ki, bununla bağlı çox böyük, yəni müsbət addımlar atırlar. Çünki yenə deyirəm ki, veteran qazi, şəhid həmişə cənab prezidentimizin diqqət mərkəzində olub, Mehriban xanımımızın deyək ki, diqqət mərkəzində olub. Biz dövləti, dövlətçiliyi qoruyan şəxslərik. Amma qoy, məsələ, görürsünüz, bütün Azərbaycan xalqı da görsün ki, veteranın, qazinin, şəhidin evini bax, necə söküb yan üstə qoyurlar. Əsas şərtim odur ki, məni qanunsuz sürətlə yəni evimdən çıxardıblar. Heç bir məhkəmə qərarı olmadan, hansı ki mənim məhkəmə qərarım da heç yoxdur, məni öz evimdən məcbur sürətlə çıxardıblar. Qanun şəkildə mən hansı ki daimi bu evin sakini ola-ola, Bakı propiskasında çoxda ola-ola məni öz evimdən xaric ediblər. Siz bu evdə qeydiyyatda? Bəli, bəli. Mən yəni 103 evdə qeydiyyatdaydım. Hansılar ki heç bir sənəd olmadan əsaslı sürətdə, yəni 103 yox, 103 adı olan sakinlər çıxmalıdır. Öz başlanlığı edə-edə məni evimdən, ailəmdən birlikdə evdən xaric ediblər. Mənim əsas bu günləri mən deyək ki 103 yəni xidmətinə zəng eləmişəm. Sağ olsunlar, hamısı gəliblər. Hansı ki indi araşdırma aparılır ki, həmin vaxtı məni evimdən xaric edən, məni evimdən ev sökülən vaxtları, məni evimdən çıxardan o polis məmurları, xüsusən də Murad müəllim, Nəsim rayon məmuru öz nümayəndələri ilə. Murad müəllim kimdir? Mən elə eşitdim. Bəli, bəli, icra. Çünki öz nümayəndələri ilə gəlib çıxardıblar. Bu indi araşdırılır ki, bura gələn polislərin də heç birinin heç qeydiyyatda adı yox imiş. Nəyəsə əsasən, nəyəsə hesabına, nəyəsə görə gəliblər, çıxardıblar. Yəqin ki, nə isə ortada var ki, rüşvət mi deyim, nə mi deyim. Yəni, bir sözlə bu cür öz başlanığa yol vermək lazımdır. Çox xahiş edirəm. Həmçinin də burdan üzümü tuturam cənab prezidentə, bütün dövlət qurumlarının hamısına bu iş haqqında məsələni qaldırsınlar, araşdırsınlar. Çünki haqq, ədalət var. Hər halda da bu cür haqsızlıqlar olmaz. Çünki mən özüm bu dəqiqənin özündə kirayə qalıram. Öz evim ola-ola, evimi söküblər, mənə çölə atıblar. Bu haqda məsələlər xahiş edirəm ki, yəni öz yolunu tapsın, araşdırılsın. Hal-hazırda sizin şikayətiniz Nəsimi rayon məhkəməsinin icra şöbəsindən, Muraddan. Bəli, çünki mən məhkəmə qərarında deyiləm. Yəni mən məhkəmə qərarında olmaya-olmaya, mənim evim sökülməyə, niyə sökmədilər, nəyə əsasən? Nəsə bir əlimdə sənət ola-ola, sübut eləsinlər ki, bu ev sökülməlisə söksünlər. Nəyə əsasən? Mənim hələ məhkəmə işlərim gedir. Mən bu evdə daimi sakinəm, bu evdə qalan insanam. Qeydiyyatda olmuşsunuz? Bəli, mən qeydiyyatdayım bu evdə. Yəni sənətlərim hamısı ola-ola. Yəni nə səbəb yox, olmaya-olmaya. Bunlar, indi sağ olsunlar, bu günləri yüzükə mən zəng elədim, polis məmurları gəldi, araşdırdı. Bəli, söküntünü dayandırıblar. Hamısına öz minnətdarımı bildirirəm. Bugün gələn bütün polis məmurlarının nümayəndələrinə öz minnətdarımı bildirirəm ki, artıq hər şeyi nəzərə alıb araşdırma işlərinə başlayıblar. Çox sağ olsunlar.